Astarada yıxılaraq kəlləbeyin travması alan şəxs xəstəxanada ölüb. Hadisə rayonun Motla Yataq kəndində baş verib. Qohumların evinə qonaq gələn 1990-cı il təvəllüdlü Əliyar Bəxtiyaroğlu Nur Əliyev telefonla danışan zaman pilləkəndən yıxılıb. Baş nahiyəsindən xəsarət alan Əliyar Nur Əliyev Lənkəran rayon mərkəzi xəstəxanasına çatdırılsa da onu xilas etmək mümkün olmayıb. Əliyar Nur Əliyevin meyiti müayinə olunmaq üçün Məhkəmə Tibbi Ekspertiza və Patoloji Anatomiya Birliyinin Lənkəran rayon şöbəsinə təhvil verilib. Mərhum ailəli olub, bir övladı var. Faktla bağlı araşdırma aparılır. Cabir Məmmədov, Sərrab Mirsəfəroğlu, Səs TV, Astara.